bildirdiyi anda yer hükümet teşkilatlarına dövlət dəstəyi şurasının maliyyə dəstəyi ilə mədəniyyətin və milli ənənələrin təbii ictimai birliyin həyata keçirdiyi 1918-ci ilin mart-aprel aylarında Daşqaqların Azərbaycanlara qarşı soyqırım cinayət törətməsinin 31 mart 2018-ci il 100 illik dövrünə həsr edilmiş soyqırım 100 il sənədli filminin təqdimat mərasiminə yerləşmişəm. Soyqırım 100 il sənədli filminin hazırlanmasında bizə maliyyə dəstəyi Azərbaycan Respublikasının Prezidenti yanında yer hökumət təşkilatlarına dövlət dəstəyi şurası həmçinin filmin ssenarisinin hazırlanmasında patoloji arxiv materialları ilə təmin edən Azərbaycan Respublikasının Milli Arxiv İdarəsinin rəhbərliyinə təşəkkürümüzü bildiririk. Soyqırımın 100 il sənədli filmi yalan üzərində qurulmuş erməni təbliğatının növbəti ağır zərbəsi. Növbəti mərhələdə sənədli filmi xarici dillərə dublyaj olunaraq xarici ölkələrə yayılmasını planlaşdırdı. Hal-hazırda filmi izləyək, filmdən sonra da müzakirələrimiz davam edir. ...1918-ci il Azərbaycanlıların soyqırımının 100 illiyi haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına. Erməni millətçiləri tarixin müxtəlif mərhələlərində müfik Böyük Ermənistan ideyasını gerçəkləşdirmək məqsədi ilə soydaşlarımıza qarşı etnik təmizləmə, deportasiya və soyqırımları həyata keçirmişlər. Azərbaycan xalqının başına gətirilən ən dəhşətli faciələrdən biri də 100 il bundan əvvəl, 1918-ci ilin mart-aprel aylarında Bakı Sovetinin mandatı altında fəaliyyət göstərən Daşnak Bolşevik silahlı dəstələri tərəfindən xüsusi qəddarlıqla törədilmiş kütləvi qırğınlardır. Həmin günlərdə Bakı şəhərində, habilə Bakı quberniyasına daxil olan digər şəhər və qəzalarda 10 minlərlə dinc sakin məhz etnik və dini mənsubiyyətinə görə qətlə yetirilmiş, yaşayış məntəqələri dağıdılmış, mədəniyyət abidələri, məscid və qəbristanlıqlar yerlə yeksan edilmişdi. Sonrakı dövrlərdə daha da azğınlaşan erməni millətçiləri qeyri-insani əməllərini davam etdirmiş, Qarabağ, Zəngəzur, Naxçıvan, Şirvan, İrəvan və digər bölgələrdə kütləvi qətlilər, talanlar və etnik təmizləmələr həyata keçirmişlər. Azərbaycan Xalq Cümhuriyyətinin hökuməti ermənilərin törətdikləri ağır cinayətlərin araşdırılması üçün Fövqəladə İstintaq Komissiyası yaratmış. Komissiyanın üzə çıxardığı həqiqətlərin xalqın yaddaşında hifz edilməsi və dünya ictimaiyyətinə çatdırılması üçün bir sıra tədbirlər görmüşdü. Lakin Xalq Cümhuriyyətinin süqutundan sonra bu proses dayandırılmış, baş verənlərin sona qədər təhqiq edilməsinin və ona müvafiq siyasi hüquqi qiymət verilməsinin qarşısı alınmışdı. Yalnız 80 il sonra, 1998-ci il martın 26-sında ümummilli lider Heydər Əliyevin imzaladığı Azərbaycanlıların soyqırımı haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanında həmin dəhşətli hadisələrə adekvat siyasi qiymət verilmiş və 31 mart Azərbaycanlıların soyqırımı günü elan edilmişdi. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti. Dendirmə protokolu 1918-ci il 23 oktyabr Şamaxı şəhəri. Azərbaycan hökuməti yanında Fövqəladə İstintaq Komissiyasının üzvü Navatski tərəfindən Cinayət Məhkəməsinin nizamnaməsinin maddələrinə riayət edilməklə aşağıda adı çəkilən şəxs zərər çəkmiş qismində dindirilərək göstərmişdi. Cəbrəl bəy Cəbrəlbəyov, 42 yaş, Şamaxı şəhərinin pristavı. 1918-ci ilin mart ayının əvvəlində şəhər başçısı Teymur bəy Xudaverdiyev və Müsəlman Milli Komitəsi depeşə aldılar ki, 400 nəfərə yaxın Şamaxı ermənisi Bakı şəhərindən Kürdəmir tərəfindən ordudan evinə qayıdır. Bakı Müsəlman Komitəsi onlara yardım göstərməyi xahiş edirdi.
Bunu nəzərə alaraq yerli müsəlman komitəsi qarşılamaq üçün Ağsuya nümayəndələr göndərdi. Növbəti gün Şamaxıda öyrəndilər ki, yuxarıda qeyd olunan ermənilər bir neçə hissələrə bölünərək ən müdafiəsiz kəndlərə, konkret olaraq Bicov və Ləngəbis kəndlərini basqın ediblər. Bundan xəbər tutan qonşu kəndlər zərər çəkənlərə köməyə gəlmiş, həmin ermənilərlə kəndçilər arasında böyük atışma baş vermişdi. Bu atışma zamanı bir neçə erməni və bir neçə müsəlman öldürülmüşdü. Bundan hiddətlənən ermənilər Bakı Erməni Milli Komitəsinə xəbər verdilər. Oradan isə bir müddət sonra ermənilərə kömək kimi müxtəlif top və silahla təchiz edilmiş 3000 nəfər erməni göndərildi. Bu barədə xəbər tutan yerli müsəlman icraiyyə komitəsi onların qabağına erməni yepiskopunu, Şamaxının qəza rəisi Qocaman Bəyevu və qəza qazisi Abdullah Xaliq Əfəndi Əfəndiyevi göndərdi. Onlar həmin dəstədən geri dönməsini xahiş etməli idilər. Lakin bu xahişə həmin dəstənin rəisi cavab verib ki, biz geri dönmək üçün yox, Şamaxını tamamilə talan etməyə və müsəlman əhalisini tam qırmağa gəlmişik. Azad bəy Qocaman Bəyev, Şamaxı qəzasının komissarı. Qəflətən martın 18-i səhər top atəşlərinin səsi eşidildi. Sən demə, Şamaxını bombardıman edən ermənilər şəhəri mühasirəyə alıblar. Müsəlmanlar silaha sarılıb cavab atəşi açdılar. Ancaq uzun müddət müdafiə olunmadılar və geri çəkildilər. Şəhərdə çaxnaşma düşdü. Əlixan bəy Əyyub Bəyov, Şamaxı qəzasının Ərəb Qədim kəndinin sakini. Gecə danışıqlar aparıldı. Səhəri gün müsəlmanlar ağ bayraq qaldıraraq qeyd şərtsiz ermənilərə təslim oldular. Ermənilər müsəlmanları tərk silah etməyə, daha doğrusu müsəlmanların artıq yerə qoyduğu silahları götürməyə başladılar. Artıq tərk silahdan sonra ermənilər müsəlmanları yüzlərlə öldürür və qılıncdan keçirirdi. Elə hallar olurdu ki, evlərə zorla soxularaq ailələri bütünlüklə qırırdılar. Bu zaman onlara əzablar və işgəncələr verilirdi. Yekaterina Borisovna Zmoyra, 42 yaş, Lutheran etiqadlı, müvəqqəti Bakıda yaşayır, daimi yaşayış yeri Moskvadır. Ermənilər bir çox xristianları yalnız ona görə güllələdilər ki, onlar ərzaq almaq üçün şəhərin müsəlman hissəsinə enirdilər. Ermənilər su dalınca çaya gedən o qədər qadın və uşaq güllələmişdi ki, çayın yanındakı torpaq xalça təki meyitlərlə örtülmüşdü. Küçələrdə tanıdığım müsəlmanların cəsədlərini görürdüm. Bir yerdə iki qadın və 14 yaşında bir qız uşağının meyitləri yan-yana uzadılmışdı. Onların ayıb yerlərinə paya vurulmuşdu. Onların yanında hansısa bir qoca kişinin cəsədi var idi. Əskərlər də, zabitlər də hər zaman tam sərxoş idilər. Məmmədəli bəy Veysov, Şamaxı sakini. Martın 18-də gecə saat 9-10 radələrində atışma zamanı Lalayevin evinin həyətindən Samvel Daliyev, Dərzi Papancan və matrasalı Samvel Yegorov qışqırırdılar. Biz bu günü 20 il gözləyirdik. Bu, 1905-ci il deyil ki, Nikolay sizə kömək etsin. İndi sizə heç kim kömək etmir. Öz müqəddəs Həzrət Abbasınızı köməyə çağıran. Şahlar bəy Şıxəli Bəyov, Şamaxı qəzasının Osman Bəyli kəndində yaşayır. Mən Şamaxıdan qaçqın düşənləri şəxsən görmüşəm. Onlar qorxudan, gücsüzlükdən, acılıqdan və soyuqdan kütləvi şəkildə ölürdülər. Sadıq bəy Ağalarov, Şamaxı sakini. Evlərdə və küçələrdə insanları qarət edir və zorla pullarını əllərindən alırdılar. O zaman mən Salamovların evində yaşayırdım. Erməni talançılar bir neçə dəfə onların evinə gəlib talanla hədələyərək pul tələb edirdilər. Salamov qardaşları talançılara 30 min rubldan çox pul verdilər. Azad bəy Qocaman Bəyov, Şamaxı qəzasının komissarı. Silahlar veriləndən sonra ermənilər sakinləri, kişiləri, qadınları, uşaqları, qocaları öldürməyə davam edirdilər. Bu zaman onlar çoxlarına əzab verirdilər,
Məsələn, hamilə qadınların qarınlarını yırtır, döşlərini kəsir, öldürməklə yaxud evini yandırmaqla hədələyərək zorla pul qoparırdılar, qarət edirdilər. Talan edilmiş mülkü isə arabalarda və furqonlarda erməni kəndlərinə aparırdılar. Mən şəxsən küçələrdə meyit yığınlarını və talanmış mülklərin necə daşındığını görmüşəm. Madam Səkinə xanımın ifadəsindən. Mənim anam, iki əmim, bibim və iki oğlum evdən çıxarıldılar və onların hamısına atəş açıldı. Mən və iki oğlum istisna olmaqla onların hamısı qətl edildilər. Stepan Lalayev bu insanların öldürülməsi əmrlərini verirdi və mən bu zaman oradaydım. Bundan başqa, mən öz evimdə eşitmişəm ki, Lalayev bütün müsəlmanları öldürmək, lakin gözəl qızlara toxunmamaq əmrini verirdi. Siracəddin Əfəndiyev, Şamax sakini. Lalayev, Atabəyov, Gülbəndov, Arzumanov, Serebryakov və Bərbər Avanesin rəhbərliyi etdikləri ermənilər Şamaxı qırğınları zamanı indiyədək qırğınlar tarixində eşidilməyən və görünməyən qəddarlıq nümayiş etdiriblər. Ermənilər müsəlmanları sadəcə öldürməklə kifayətlənməyib, meyidləri təhqir edirdilər. Onlar qadınların ayıb hissələrini həlqəvari kəsib çıxararaq öldürülmüş kişilərin cinsi orqanlarını taxır və əksinə kəsilmiş cinsi orqanları qadınların ayıb yerlərinə soxurdular. Mizraqlarla uşaqları yerə mıxlayırdılar və s. Şəhərdə ermənilər tərəfindən öldürülmüş müsəlmanların meyitlərini dəfələrlə görmüşük. Bir yerdə dəhşətli mənzərəni xatırlayıram. Yan-yana qoyulmuş kişi və qadın cəsədlərinin sinələrində iki yerə bölünmüş 3-4 yaşlı uşaq var idi. Vissarion Davidoviç Sulava, 45 yaş, gürcü, əczaçı, daimi yaşayış yeri Kutaisi şəhəridir. Bakıda müvəqqəti yaşayır. Şamaxı qırğınlarında şübhəsiz Bakıdan özlərinin baş qərargahından göstəriş almış daşnaqsaqanlar iştirak edirdilər. Yerli erməni ziyalılarının hamısı iştirak edirdi. Hətta ən qoca ermənilər şəhərdə gəzib müsəlmanları öldürürdülər. Erməni başçılarından Çobanlı kəndinin keçmiş müəllimi Artamonovun, praporşik Əmirovun, praporşik Artyom Dalyantsın, onun qardaşı Samvel Dalyantsın və Kazarov soyadlı bir nəfərin adlarını çəkə bilərəm. Balabəy Məmmədbəyov, Şamaxı sakini. Şəhərin küçələrində çoxlu sayda kişi, qadın və uşaq meyitləri tökülüb qalmışdı. Cəsədini gördüyüm bir gənc qızın isə əllərini və döşlərini kəsmişdilər. Adını bilmədiyim Sultanovun mehdarını tikə-tikə doğramışdılar. Mən onun başını, iki əlini, bir ayağını tapdım. Digər hissələrini isə tapa bilmədim. Eşitmişəm ki, ermənilər Teymur bəyin dükançısını diri-diri su ilə dolu quyuya atıblar. Siracəddin Əfəndiyev, 48 yaş. Erməni basqınından xilas olan müsəlmanların hamısı Göyçay qəzasına üz tuturdular. Ancaq onların yolundakı qara su bataqlığı çox böyük fəlakət idi. Onlar orada ilişib qalır və yoluna davam edə bilmirdilər. Qaçqınlar qara suyun yanında həftələrdir yaşamalı və burada bütün mümkün məhrumiyyətlərə dözərək və bataqlıq suyundan istifadə etdikləri üçün xəstələnir və kütləvi şəkildə həlak olurdular. Hacı Şıx Həbib Axund, Şamaxı sakini. Böyük müsəlman ziyarətgahı olan Cümə məscidi yandırılmış və dağılılmışdı. Cümə məscidi müsəlmanlar üçün yalnız ziyarətgah və ibadət yeri kimi deyil, həm də qədim abidə kimi əziz idi. O nə az, nə çox, 800 il bundan əvvəl tikilib. Bu məscid Şamaxılıların fəxri idi. Bir neçə zəlzələyə davam gətirmişdi. Cümə məscidindən başqa aşağıdakı məhəllə məscidləri də yandırılmışdı. Mənim axundu olduğum Hacı Qasım məscidi, Kələbazar hissəsində 3, Şıx Minas hissəsində 2, Yuxarı Qala hissəsində 1, İmamlı hissəsində 1, Şapurlu hissəsində 1, Talış hissəsində 1, Meydanlı hissəsində 1, Ərdəbilli hissəsində 1 və Axçı hissəsində 1 məscid
yandırılmışdı. Bundan başqa aşağıdakı müqəddəs yerlər yandırılmış və dağıdılmışdı. Yerli Axund Mir Mehdi ağanın qəbri daxil olmaqla İmamzadə, həmçinin Axund ağa Seyid Əlinin qəbri daxil olmaqla yuxarı qala hissəsində üç məscidin yanında müqəddəs yerlər. Məşədi Heydər Sultanov, Şamaxı sakini, müvəqqəti Kürdəmir kəndində yaşayır. Məşhur və hamının hörmət etdiyi alim Hacı Molla Cəfər Quludu xilas axtaran çoxlu qadın və uşaq onun evində toplaşmışdı. Onlar əmin idilər ki, onun evində onlara toxunmayacaqlar. Ermənilər ora gəldi, bütün qadın və uşaqları qırdı, gənc və gözəlləri isə özləri ilə apardılar. Hacı Molla Cəfər Qulunun isə əvvəlcə gözlərini çıxartdılar, sonra yuxarı qalan məscidində qılıncdan keçirdilər. Nəsrullah Hacı Sultanoğlu, Şamaxı sakini. Mən hamının hörmət etdiyi Axund Molla Cəfər Qulunun və 400-ə qədər qadın və uşağın qətlinin şahidiyim. Mən yuxarı qalan məscidindən yuxarıda bir evdə gizlənmişdim. Ona görə məscidin iri pəncərələrindən baş verənləri yaxşı görürdüm. Məsciddə Axund və 400-ə yaxın qadın və uşaq gizlənmişdi. Ermənilər məscidə girib hamını qırdılar. Axunda ölməzdən əvvəl zülüm verdilər. Dişlərini sındırdılar, saqqalını qopardılar, dilini, qulaqlarını və burnunu kəsdilər. Madam Gövhərin ifadəsindən. Mən öz gözlərimlə gördüm ki, Lalayev qardaşlarımdan birini süngü ilə öldürdü. Molla İrza İbrahimoğlu, Şamaxı qəzasının Kəşad kəndinin sakini. Kənddə 100 ev və hər iki cinsə aid 1186 nəfər əhali var idi. Hazırda kənddə cəmi 556 adam var. Qalanlarının bir hissəsi öldürülüb, bir hissəsi isə sərgərdan gəzən zaman soyuqdan, acılıqdan və xəstəlikdən vəfat ediblər. Ermənilər Şamaxını dağıdandan bir qədər sonra bizim kəndə hücum etdilər. 30 qadın və qız Kərkənc kəndində mühasirəyə alınaraq əsir götürüldülər. Əsirlikdə olan bütün qadın və qızlar zorakılığa məruz qalmışdılar. Onların əksəriyyəti rüsvayçılığa və istirablara dözməyərək dünyalarını dəyişdi. Şah Baba Şeydoğlu, Şamaxı qəzasının Keçdimaz kəndinin sakini. Hazırda kəndimizdə hər gün bir neçə nəfər dünyasını dəyişir. Bizim kəndə sırf ermənilər hücum etdilər. Onlar bizi atəşə tutmağa başladılar. Əsir götürülənlər arasında qadınlar və uşaqlar da var idi. Əsirləri Kərkənc kəndinə apardılar. Bütün qadınlar zorakılığa məruz qalmışdı. Çoxlarını əsirlikdə öldürmüşdülər. Siracəddin Əfəndiyev, Şamaxı sakini. Təkrar edirəm. Ermənilərin Zakafqaziyanın bütün müsəlman əhalisini qırmaq planı var idi. Lakin onların əsas nümayəndəsi Şaumyanın bu zəmində Tiflisdə gördüyü iş uğurla nəticələnmədi və o türklərin gəlişinə qədər yalnız Bakı quberniyasının müsəlmanlarını darmadağın edə bildi. Öz cinayətkar fəaliyyətində Şaumyanın çoxlu sayda silahdaşı və köməkçisi var idi. Ancaq onların sırasında ən qəddarları Praporçik Styopka Lalayev, Şamaxı şəhərinin keçmiş komissarı Atabəyov, Şamaxı şəhərində əczaçılıq mağazasının sahibi Mikhail Arzumanov, Şamaxının poçt teleqraf kontorunun rəisi Gülbəndov və soyadını bilmədiyim bərbər Avanes idi. Şamaxı İstintaq Komissiyasının Stepan Lalayev haqqında işindən. Lalayevin əmri ilə onun əskərləri gənc müsəlman qadınları tutaraq onun Şamaxıdakı şəxsi evinə gətirir, onları soyundurur, zorla içirdir, zurnanın sədaları altında oynamağa məcbur edir, daha sonra onları zorluyur, bundan sonra isə bəzilərini yerindəcə qətl edir, digərlərini isə hündür eyvanlardan küçəyə atırdılar ki, onlar da yerə dəyərək ölürdülər. Madam Zərxanımın ifadəsindən.
Bir neçə gündən sonra biz şəhərə qayıtdıq. Ermənilər bizi həbs etdilər və məsciddə həbsə saldılar. Bundan təxminən 4 gün sonra həmin məscid yandırıldı, lakin mən və qızım oradan çıxa bildik. Həmin yanğında 200-ə yaxın insan həlak oldu. Məsciddən qaça bilənlərdən bir neçəsi dərhal yerindəcə güllələndilər. Şahid Balaca xanım, 13 yaş. Alayev bizi güllələmək əmri verdi və xatırladığıma görə onun sözləri belə idi. İndi siz atəş aça bilərsiniz. Gəncə təcridxanasında saxlanılan məhbus Stepan Lalayev 21 noyabr 1919-cu il tarixdə ürək iflici nəticəsində ölmüşdü. Azərbaycan qəzeti 1919-cu il 30 mart nömrəsində dərc edilmiş Fövqəladə İstintaq Komissiyasının çağırışından. Şamaxıdan sözün əsl mənasında yalnız dağıntılar qalıb. Şəhərin müsəlman hissəsində bu dağıntılar üzərində yalnız Cümə məscidinin, 800 ildən çox mövcud olan qədim məscidlərdən birinin minarələri yüksəlir. Müsəlman şəhərinin 15 minlik əhalisinin qalıqları isə bütün Zaqafqaziyaya səpələnib. Əllərində qoltuq ağacı, bellərində torbaları ac ölümdən xilas axtarırlar. Bu zavallılar son dərəcə ehtiyac içindədirlər. Onlar başlarına gəlmiş bədbəxtlikdən o qədər məyusdurlar ki, hətta köməyə çağırmağa belə gücləri yoxdur. Bu zaman kənardan yardım olmazsa, onların ölümü qaçılmazdır. Acılıq və soyuqdan yaranan xəstəliklər hər gün onlarla insanı qəbirə aparır. Müsəlman vətəndaşlar, məhv olan Şirvanı xilas edin. Azərbaycan Xalq Cümhuriyyətinin Səhiyyə Nazirliyinin Bakı qəzasının epidemioloji dəstəsinin rəhbərindən Şamaxı qəza rəisinə. Müsəlman və xristiyan əhalisi arasında kütləvi şəkildə xəstəlikləri, səpmə yatalağının, qarın yatalağının, doyunca yeməmə səbəbindən difterit nəzərə alınaraq xəstəliklərin kütləvi şəkildə yayılması əhalinin tam qırılmasına gətirib çıxaracaq. Sözü filmin rejissoru İtibar Məmmədova verir. Əvvəla təşəkkür edirəm gəldiyiniz üçün bu istihalda. Gündə tək qoymağınız üçün həyatlarınızı arzulamasınız çox sağ olun. İkincisi, tədbirdən əvvəl məndən bunlar təmkarlarımı soruşdu ki, gündə çətinliyi nə ibarət edir? Çətinlik buyurdu. Yəni, biz düşmən özünü düşmən kimi atandı. Düşmən də insandır. Yəni, düşmən, insan müharibədə insan kimi öldürər. Yəni, güllər də atanda insan kimi atar. Amma qadınların, uşaqların, qocaların günahı nə? Bu dinç insanların günahı nədir? Və mən yenə deyirəm, erməni dəfələr olub ki, bizim Türkiyə tarixçilərimiz və Azərbaycan tarixçiləri erməni tərəfinə müraciət edirək bildiriblər ki, arxivləri açın, o zaman tarixi həqiqət bizə çıxacaq. Açmırlar. Açmırlar ona görə ki, arxivləri açsalar, bax, bu faktlar çıxacaq. Bu faktlar çıxacaq və o zaman onlar bütün dünyaya artıq etiraf etmiş olacaqlar ki, onlar öz tarixləri qoyub
cinayətdən başqa, dinç insanları öldürməkdən başqa, dinç qadınları, uşaqları öldürməkdən başqa heç bir iş görmürlər. Və bu, mən yenə deyirəm, bu heç vəhşilik deyil. Yəni, əgər vəhşi heyvan deyilsə də, vəhşi heyvan belə öldürməz. Mən elə deyək ki, bu filmin əsas mahiyyəti bundan ibarət. İkinci tərəfdən, biz növbəti mərhələlərin dəyərləri həmkanı dedi. Növbəti mərhələlərdə bu filmi xarici dillərə tərcüm edərək, dublyaj edərək, bunu xarici ölkələrə yayacaq. Yayacaq ki, ermənilərin o yalan üzərində qurulmuş təbliğatının dairəsi daralsın. Və mən əminəm ki, bu erməni təbliğatına çox ağır və çox tutarlı zərbədir. Mən sizə təşəkkür edirəm. Mən təşəkkür edirəm Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinə öz nümayəndəsini bura göndərib, çox sağ olsunlar. Ailə qadın, uşaq problemləri üzrə Dövlət Komitəsinə öz nümayəndəsini göndərib, təşəkkür edirəm. Və dini qurumlarla iş üzrə Dövlət Komitəsinə öz dərin təşəkkür edirəm ki, bura nümayəndə göndərib. Və bu filmdə əlbəttə ki, mən bir dedim, siz də bunu gördünüz. Bu filmdə dəfələrlə deyilir ki, erməni millətçiləri orada ailələr, qadınlar və uşaqlara qəsd edirlər. Bunları öldürürlər. Bunları qeyri-insani şəkildə öldürürlər. Yəni, ümumiyyətlə öldürmək olmaz qadın və uşaq, amma yəni, bunlar heç nəyə baxmırlar. Və mən buna görə söz vermək istəyirəm, ailə, qadın və uşaq Sansı bədənlər, göstərdiklər, vəhşiliklər də buna bir misal kimi göstərməli olar. Yenə də öz təkcəcəmə ifbar mərməli deyirəm ki, belə bir gözəl film əksiyə gətirir. Çox sağ olun. Mən burada filmi göründü. Ermənilər, bilirsiniz, bu millət... Bunlarla düşdürə Dövlət Komitəsinin adına salamlayıram və etibar mənimsə, eyni zamanda mədəniyyətin və milli ənənələrin təbliği istimai dediyinə Hüsən Qudurbanla təşəkkür edirəm ki, belə bir tədbir təşkil etmişsiniz. Xüsusilə, yəni bu mövzuda sənədli filmin nümayiş olunması təqdirə layiq qaldı. Bildiyiniz kimi, bu 2018-ci il ölkə prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə Azərbaycanda Xalq Cümhuriyyəti ilə elan olunmuşdur. Buna uyğun olaraq təsdiq olunmuş tədbirlər planda vardır ki, bunun əsasında da ölkədə bu tipdə eyni zamanda fərqli formatlarda geniş tədbirlər keçirilir və bu tədbirdən keçirilməsi ilin sonuna dək planlaşdırılmışdır. Təbii ki, dini qurumlarla işçilə Dövlət Komitəsi tərəfindən də deməli, həm ölkədə dini maarifləndirmişin aparılmasında, həm də deməli, 100 ildə müvafiq olaraq Azərbaycan Xalq Cümhuriyyəti dövründə mövcud olmuş dövlət din münasibətləri və bu səbkidə tədbirlər keçirilmişdir. Bu, təbii ki, bu tədbirlər tək paytaxt Bakıda deyil, eyni zamanda ölkənin müxtəlif regionlarında keçirilmişdir və bu tədbirlərin keçirilməsi ilin sonuna dək nəzərdə tutulmuşdur. Qeyd edək ki, təbii ki, bu tədbirlərdə deməli, tədbirdə iştirak edən iştirakçılara nə çatdırılır? Azərbaycan Xalq Cümhuriyyəti dövründə mövcud olmuş dövlət din münasibətləri, dövlətin din siyasəti, müsəlman xeyriyyə cəmiyyətləri, ruhani idarələrin fəaliyyəti, bundan başqa deməli, dövlətin din xadimlərinə göstərdiyi qayğı, həmin Cümhuriyyət dövründə mövcud olmuş dini təhsilin vəziyyəti, deməli, bu tədbirlərdə
əsas qabardılan mövzulardır. 1918-ci il 31 mars sözlərimi bu Azərbaycan tarixinin ən qanlı səhifələrindən birini təşkil edir. Bu gecə kimi martın 30-dan 31-nə keçən gecə başiliklər və daşınaq ermənilər müsəlman Azərbaycanlılara qarşı soyqırımı törətdilər və təkcə paytaxt Bakıda 15 min nəfərdən çox müsəlman qətlə yetirilmişdir. Bu təkcə paytaxt Bakıda olmadı. Təzəvvüz halları, zorakılıq halları eyni zamanda Quba, Şamaxı şəhərlərində, eyni zamanda Qarabağ, Zəngəzur bölgələrində də öz əksini tapdı və təxminən bu bölgələrdə də 40 mindən çox Azərbaycanlı müsəlman qətlə yetirilmişdir. Qeyd edək ki, 2007-ci ildə Qubada deməli, araşdırma aparılmışdır və bu araşdırmalar zamanı kütləvi məzarlıq aşırı olmuşdur. Demək ki, bu kütləvi məzarlıq da ermənilərin Azərbaycanlara qarşı törətdiyi bu soyqırımı əyani şəkildə təsdiq edir. Ümumiyyətlə, bu soyqırımda iki dəfə qiymət verən və Azərbaycan tarixinin unudulmasının qarşısının alınmasında Ulu Öndər Heydər Əliyevin əməksiz xidmətləri olmuşdur. Bildiyiniz kimi, Heydər Əliyevin 1998-ci ildə verdiyi fərmanla hər il mart ayının 31-i Azərbaycanın soyqırımı günü kimi elan olmuşdur və 1998-ci ildən bəri bu şəkildə davam etməkdədir. 2007-ci ildə isə Cənab Prezident İlham Əliyevin verdiyi qərarla Quba şəhərində Quba soyqırımı memorial kompleksi yaradılmışdır. Təbii ki, bu deməli, belə komplekslərin yaradılması, bu Azərbaycan tarixinin qorunması təkcə Azərbaycan vətəndaşlarına deyil, eyni zamanda bölgə istimaiyyətinə çatdırılması baxımından da böyük əhəmiyyət kəsb edir. Qeyd etmək istərdim ki, 1918-ci ildə mart hadisələrinə baxdığımız zaman 100 nəfərdən çox din xadimi qətlə yetirilmişdir. Ölkəmizdə mövcud olan dini abidələr, məscidlər dağıdılmışdır. Bunlar arasında ən məşhur olanları, məsəl üçün, Bakı şəhərində Qəzəpir məscidi, Şah məscidləri göstərə bilər ki, bu Bakı sakinlərinin ən çox ibadət etdiyi yerlər sayılırdı ki, hansı ki, başeliklər və daşınaqlar bu kimi dini abidələri top ateşinə tutdular və həmin məscidlərin minarələri yararsız vəziyyətə düşmüşdür. Bundan başqa, Müsəlman Xeyriyyə Cəmiyyətinin Bakıda daha məşhur olan İsmailiyyə binası vardır ki, İsmailiyyə binası da yerlə yeksan edilmişdir. Eyni zamanda İslamiyyə mehmanxanası, bundan başqa Quba şəhərindəki Cümə məscidi və Azərbaycanın ən məşhur məscidlərindən biri olan və ən qədim məscidlərindən biri olan Şamal şəhərində yerləşən Cümə məscidi vardır ki, bunlar da yerlə yeksan edilmişdir. Buna baxmayaraq, yəni ölkədə həyata keçirilən dövlətin din siyasətinə müvafiq şəkildə bu dini abidələrin əsaslı təmir üçün dövlət tərəfindən maliyyə vəsaiti ayrılmışdır. Təbii ki, biz 1918-ci il mart hadisələri haqqında çox danışa bilərik. Lakin burada baxım məhdudiyyətini nəzərə alaraq fikrimi tamamlamaq istəyirəm. Və ümumiyyətlə, yəni, mədəniyyətin və milli əndərinin təbliği İctimai Birliyi tərəfindən bu belə mövzularda, tarixi mövzularda tədbirlərin keçirilməsi, eyni zamanda filmlərin, sənədli filmlərin təqdim olunması, bu həm tariximizin qorunması, yaşadılması baxımından, eyni zamanda gənc nəslə çatdırılması istiqamətində əhəmiyyət kəsb edir. Və ümid edirəm ki, bu istədiyimiz filmin hamının ürəyimiz oldu və bu filmə uğurlar arzulayıram və ümid edirik ki, bu film gələcəkdə Rus, İngiliz və digər xarici dillərdə dublyaj olunacaq və təkcə Azərbaycan vətəndaşlarının deyil, eyni zamanda ümumi istimaiyyətin də diqqətinə çatdırılacaq. Sizə bir daha öz təşəkkür edirəm. Çox sağ olun. Siz mənə hələn deyirlər ki, nəyə görə bu dərəcədə qəddar çəkilər göstərdi, nümayiş olunur, çalışım orada ifadələrdə bəzi belə səhnələr var. Çox sağ olun. Mən nəzərinizə çatdırıb ki, etibar müəllimə bizim necə filmi çəkmişik, filmlərimizin hamısını mükafatlandırdıq.
təbii ki, layiq olduğu mükafatı almayıb, amma hər halda mükafatlandırılıb. Təşəkkür edirəm. Və film konkret arxiv materialları ən böyük dəyər. Amma arxiv materiallarında da bu gündə biz adımızı düzgün boya bilmirik. O zaman da bizim adımızı düz qoymuyublar, bugün də adımızı düz qoymuyublar. 1989-cu, 90-cı illərdə hadisələr qarşında 89-cu ilin ahırı bir qoca erməni, burada o hadisələr qarşında ermənilər köç edib gedəndə bir qoca erməni Füzuli müəllimin qardaşı var, Fəqani Rıza Quliyev, burada onu tanıyan yəqin çoxdur. Fəqani müəllimə deyib ki, siz çoxdan arahat olmayın, elə mən erməniyəm, bilirsən ki, erməniyəm. Amma zaman gələcək, adı müşəlman, adı türk olur. Erməni istəti ilə sizin başınıza keçənlər olacaq. Sizin başınızı kəsənlər olacaq. Yəni, biraz buna fikir vermək lazımdır. Bir erməni toplumu, bu boyda bir erməni toplumu, bütün müşəlman aləmini məhv eləmək üçün formalaşdırıla bilməz. Və ölənlər də, öldürülənlər də müsəlman olduğuna görə deyil, türk olduğuna görə. Özünüz bilirsiniz. Erməni uşağı dünyaya gələndə uşağının qulağına türk sənin düşmənindir deyil. Biz hələ bugün də deyirik ki, yazıq erməni xalq, sadə erməni xalqının bizlə düşmənçiliyi yoxdur. Mən soruşuram, bugün 450 nəfər qirovluqda olan Azərbaycan qanununa təcavüz edən sadə erməni xalqının sadə kişilər deyil. Bugün qirovluqda olan 4000 nəfər azərbaycanlılar, Azərbaycan türkləri bilirsiniz ki, Qarabağ əhalisidir. Sizcə sadə erməni iş adamlarının qapısında insan əməyi, yaxud iş yerlərində insan əməyi qadağan olunmuş yerlərdə işlədilmir. Bunu biraz müsəlmançılıq sferasından xahiş edirəm çıxardaq. Yəni bu film konkret arxiv materialıyla hazırlanır. Orada nə yazılır o deyil. Amma öz fikirlərinizi rəyindən belə xahiş edirəm üstündə, yəni səsləndirək. Məsələn, gedir, uzara getməyik. Alban kilsələri var. Onların müsəlmançılığı ilə heç bir bağlılığı yoxdur. Alban kilsələri sırf bizim türk qarımız. Bugün Alban kilsələri məhv. Gəncə Qosər məbədin, o Gəncə Qosər məbədin üstü tikildi. Məhv edilir.